Qanunvericiliyə görə Bakı şəhərində yerləşən daşınmaz əmlak üzrə illik sığorta haqqı 50 manat təşkil edir. Gəncə, Sumqayıt və Naxçıvan şəhərlərində 40 manatdır. Digər şəhər və yaşayış məntəqələrində isə bu məbləğ 30 manat nəzərdə tutulub. Bəs bu sığorta qiymətinə nələr daxildir? Kənardan gələn bir yanğın hadisəsi olmuş olsun, istər evin içərisindən, istər kənardan gəlmiş su ilə əlaqədar bir təsir olmuş olsun və ya evin içərisindən fərqi yoxdur. Bütün hallarda sığorta şirkəti 25 min manata qədər olan zərəri ödəməyə məcburdur. Evin ümumi dəyərinin siz 100 min manat olduğunu düşünürsünüzsə, bu halda 75 min manatlıq könüllü şəkildə məsuliyyət əmlak sığortası müqaviləsi bağlamanız da mümkündür. Bu halda ümumi məbləğiniz 100 min manata çıxmış olacaq. Amma bunun üçün də könüllü sığorta müqaviləsi bağlamanız lazım. Yəni, əlavə risklər 0,1% səviyyəsində qiymətləndirilir. Bu faizlər əmlakın ümumi dəyərinə əlavə edilir. Məsələn, əgər sizin eviniz 100 min manat dəyərindədirsə və risklər 0,25% səviyyəsində qiymətləndirilibsə, bu zaman illik sığorta haqqı 250 manat təşkil edəcək. Təəssüf ki, hələ də insanlar arasında sığortaya inam güclü deyil. Azərbaycanda icbari sığorta növləri haqqında qanunun 2011-ci ildən qüvvəyə minməsinə baxmayaraq, 12 ildən artıq müddətdə əhali və sahibkarlar tərəfindən xüsusi fəallıq qeydə alınmayıb. Azərbaycan Respublikasının Mərkəzi Bankının web səhifəsinə daxil olaraq keçən il verilmiş olan sığorta ödənişlərinin həcminə baxsınlar. Keçən il Azərbaycanda 500 milyon manatdan artıq sığorta ödənişi həyata keçirilib. Keçmiş dönəmlərdə yaşanmış olan böyük travmalar var. O travmaların çox qısa zaman içərisində silinməsi əlbəttə ki, gözlənilə bilməz. Bunun üzərində ciddi şəkildə çalışmalar həyata keçirilir nəzarət orqanının öndərliyində və proses davam edəcək. Bugün Yeni Zelandiya mənzillərin sığortalanması üzrə liderdir. Evlərin təxminən 95% və onun tərkibinin 75% sığortalıdır. Yaponiyada evlərin zəlzələdən sığortalanması ilk dəfə 1964-cü ildə Niigata zəlzələsində 26 nəfərin ölməsi və 2000-ə yaxın evin məhv olmasından sonra tətbiq edilib. Ölkəmizdə isə bu tendensiyanın başlanması üçün güclü bir fəlakətin olmasını gözləməyə ehtiyac yoxdur. Nərmin Səfərli, Əziz Əzizov.